الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، رياض الصالحين كتاب 60-cı hədisin şərhi müraqabə bölümü. İbn Hüseyin rahimehullah bu hədisin şərhində buyurur ki: "Fəvvəlu men yədxulul cənnətə minən nas Rasulullah sallallahu aleyhi ve sellem qablə kullin nas." Bütün insanlardan əvvəl birinci cənnətə girən Allah Rasulü sallallahu aleyhi ve sellem olacaqdır. "Vəvvəlu men yədxuluha minəl umami ümmətun nəbiyyə sallallahu aleyhi ve sellem." Ümmətlərdən isə birinci Allah Rasulü sallallahu aleyhi ve sellemin ümməti olacaqdır. "Əmmə əhlünnər vəl-iyyəzü billəh fəyusəqûna iləl-nəri zümara." Cəhənnəm əhlinə gəldikdə isə Allah qorusun, onlar cəhənnəmə sürüklənərək aparılacaqlar dəstə-dəstə. "Və yədxulunəhə ümmə bə'də ümmə." Bir ümmətdən sonra başqası daxil olacaq. Necə ki Allah Teala buyurur: "Kulləmə dəxalət ümmətun lə'anət uxtəhə." Hər dəfə bir dəstə ora daxil olduğu zaman o bir dəstəni lənətləyəcəkdir. Vəl-iyyədu billəh, Allah qorusun. "Əs-səniyyətü təl'anul ulə və həkəzə." İkinci girən birincini lənətləyəcəkdir. "Və yetəbərrəu bə'duhu min bə'd." Onlar bir-birlərindən uzaq olacaqlar. Nəsəlullahəl afiyyə, Allahdan afiyyət istəyirik. "Fəizə ətəv ilən nəri vəcədu əbvabəhə məftuhə." Onlar cəhənnəmə gəldikləri zaman qapılarının açıq olduğunu görəcəklər. "Həttə yubğatu bi əzəbihə vəl-iyyadə billəh." Yəni onlara əzab qəfildən veriləcəkdir. Allah qorusun. "Fəyədxulunəhə və yuxallədu fihəl küffəru əbədəl əbidin." Və onlar ora daxil olacaq və kafirlər olaraq orada əbədi olaraq qalacaqlar. "İlə əbədin lə müntəhə ləhu." Və əbədi olaraq, hansı ki onun heç bir sonu yoxdur. Necə ki Allah Teala öz kitabında buyurur, Nisa surəsi 168-169-cu ayələrdə: "İnnəlləzîne kəfəru və zaləmu ləm yəkunilləhu liyəğfirə ləhum və lə liyəhdiyəhum tariqə." Kafirləri və zülümkarları şübhəsiz ki Allah bağışlayan və onlara cəhənnəm yolundan başqa bir yol göstərən deyildir. Kafirləri və zülümkarları şübhəsiz ki Allah Teala bağışlayan deyildir və onlara cəhənnəm yolundan başqa yol göstərən deyildir. "İllə tariqə cəhənnəmə xalidinə fihə əbədə." Onlar orada əbədi qalacaqlar və bu isə Allah üçün çox asandır. Cəhənnəm yolundan başqa. Onlar orada əbədi qalacaqlar. "Və kənə zəlik aləllahi yəsirə." Bu isə Allah üçün çox asandır. Və həmçinin Allah Teala Əhzab surəsində buyurur, Əhzab surəsi 64-68-ci ayələrdə: "İnnallaha lə'anəl kəfirinə və əəddə ləhum səirə." Şübhəsiz ki Allah kafirlərə lənət eləmiş və onlar üçün yanar od hazırlamışdır. "Xalidinə fihə əbədə lə yəcidunə vəliyyən və lə nəsirə." Onlar orada əbədi qalacaq, özlərinə nə bir hami, nə də bir mədədkar tapa biləcəklər. "Yəvmə tüqəlləbu vücuhuhum finnəri, yəquluna yə leytənə ətağnəlləhə və ətağnəl-rəsulə." Üzləri odda o tərəf, bu tərəfə çevrildiyi, haldan hala düşdüyü gün onlar, "Kaş Allaha müti olaydıq, Peyğəmbərə itaat edəydik" deyəcəklər. "وَقَالُوا رَبَّنَا إِنَّا أَطَعْنَا سَادَتَنَا وَكُبَرَاءَنَا فَأَضَلُّونَ السَّبِيلَ." Onlar deyəcəklər,
Pərverdigara, ya Rabbimiz, ey Rabbimiz, biz ağalarımıza, böyüklərimizə itaat etdik. Onlarsa bizi haq yoldan azdırdılar. Rabbena atihim dı'feyni minel azabi vel anhum la'nen kebira. Ey Rabbimiz, onlara iki qat əzab ver. Onları böyük bir lənətə əzabı düşər et. Və qala subhanahu ve taala. Həmçinin Allah Teala Cin surəsi 23-cü ayədə buyurur: "Və men ya'sillaha və rasuluhu fə innə lehu nərə cəhənnəmə xalidinə fihə əbədə." Kim Allaha və Rasuluna asi olarsa, onun üçün cəhənnəm odu vardır. Orada əbədi qalacaqlar. Fə hədihi sələtü əyət min kitəbillah əzzə və cəl kulluha fihə ət-təsrih bi ənnə əhlən nər xalidunə fihə əbədə. Və Allahın kitabından bu üç ayə vardır ki, bunlar açıq aydın dəlildir ki, cəhənnəm əhli cəhənnəmdə əbədi qalacaqlar. Vələ qavvulə li əhədin bə'də kəlamillahi əzzə və cəl. Və Allah Teala'nın sözündən sonra heç kəsin sözü ola bilməz. Kəmə ən əhləl cənnəti xalidunə fihə əbədə. Necə ki, cəhənnəm əhli də, cənnət əhli də cənnətdə əbədi qalacaqlar. Fə in qalə qail, əgər bir insan desə ki, fi surəti Hud, Hud surəsində Allah Teala Hud surəsində deyir ki, fə əmməlləzinə şəqu fə fil nəri ləhum fihə zəfirun və şəhiq xalidinə fihə mədəməti səməvatu vəl ardu illə mə şəə rabbuk innə rabbəkə fəalun limə yurid. Hud surəsi 106-108-ci ayələr. Bədbəxt olanlar od içərisində cəhənnəmdə qalacaqlar, onları orada ah fəryad gözləyir. Rəbbinin istədiyi istisna olmaqla onlar orada əbədi göylər və yer durduqca qalacaqlar. Həqiqətən Rəbbin istədiyini edəndir. وَأَمَّا الَّذِينَ سُعِدُوا فَفِي الْجَنَّةِ خَالِدِينَ فِيهَا مَا دَامَتِ السَّمَاوَاتُ وَالْأَرْضُ إِلَّا مَا شَاءَ رَبُّكَ عَطَاءً غَيْرَ مَجْذُودٍ. Xoşbəxt olanlar isə Rəbbinin dilədiyindən necə ki, bəzi kamil möminlərin daha yüksək mərtəbələrə qalxması, bir müddət cəhənnəmdə əylənməsi və Allahın izni ilə onlara günahkarlardan ötürü şəfaət etmək şərəfi nəsib olmasından əlavə tükənməz bir nemət kimi göylər və yerlər durduqca cənnətdə əbədi qalacaqlar. Ata'ən qayrə məcdud. Burada İbn-i Seymin Rahimullah buyurur ki, Fəfi əhlil cənnə, cənnət əhli haqqında Allah-u Teala buyurur ki, Ata'ən qayrə məcdud, yəni onlar üçün tükənməyən, daimi olan bir əta vardır. Cəhənnəm əhli haqqında isə Allah Teala buyurur: "İnna rabbaka fa'alun lima yurid." Sənin Rəbbin istədiyini edəndir. Fəhəl ədə, yəni ənnə əhlən nər yənqati'u anuhumun əzəb. Yəni bu onu bildirirmi ki, cəhənnəm əhlindən od kəsiləcəkdir? Əl-cavab nəqulu lə. Cavab da budur ki, xeyr. Və ləkin ləmmə kən əhlül cənnə yətəqəlləbuna bi ni'mətilləhi bəyyənə Allahu subhanə və teala ənnə ataahum la yənqati. Yəni cənnət əhli Allahın nimətləri içərisində dolaşdığı zaman Allah Teala bəyan edir ki, onların ətası, onların nimətləri, bəxşişi tükənməzdir. Amma əhlünnər cəhənnəm əhlinə gəldikdə isə fələmmə kənu yətəqəlləbunə bi'adlillah. Yəni Allahın, onlar da Allahın ədaləti sayəsində, ədalətinə görə cəhənnəmdə od içərisində olduqları üçün Allah Teala buyurur: "İnna rabbaka fa'alun lima yuri." Sənin Rəbbin istədiyin edəndir. Yəni cənnət əhlinin cənnətdə nemət içərisində olması bu Allahın neməti sayəsində, rəhməti sayəsindədir.
Və cəhənnəm əhlinin cəhənnəmdə əzab içərisində olması isə Allahın ədalətinə görədir. Fələ muaqqibə li hukmihi və qəd aradən yəkun əhlunlar finnar. Yəni, Allahın hökmünü heç kəs təqib edə bilməz. Və Allah Teala cəhənnəm əhlinin cəhənnəmdə olmasını istəmişdir. Fəhvə yəfəlu mə yürir, o istədiyini edir. Hədə huvəl fərqu beynə əhlin nar və əhlil cənnə. Cənnət əhli ilə cəhənnəm əhli arasında olan fərq də budur. Fə əhlül cənnəti atauhum qeyru məcdud. Cənnət əhlinin ətası, nimətləri tükənməzdir. Və əmmə əhlün nar, cəhənnəm əhlinə gəldikdə isə onlar cəhənnəmdə dolaşacaq Allahın ədalətinə görə. Və Allahu subhanə və teala fəalü limə yürid və Allah təala istədiyini edəndir. Hədəl kəlam fi mə teyəssər mimə yətəalləq bil imani bil yevmil əxir və bu dediklərimiz də qiyamətlə bağlı olan məsələlərdir. Bu barədə müəssər olanı danışdıq. Bununla kifayət edir. Allah təala iştifalarına isim. Və sallallahu aleyhi və Muhammed və alə alihi və sahbihi və səlləm.